İşğaldan azad edilən ərazilərdə partlamamış silah-sursatların aşkar edilməsi məqsədilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyindən verilən məlumata görə Şuşa rayon polis şöbəsinə əməkdaşlarının və daxili qoşunların hərbi qulluqçularının Dövlət Təhlükəsizlik Xidmətinin aidiyyatı qurumları ilə birgə keçirdikləri növbəti belə tədbir zamanı Şuşa şəhər ərazisindən 1 ədəd bilimlut, 5 ədəd avtomat, 1 ədəd qumbar atan, 31 ədəd müxtəlif növ qumbara, 14 ədəd müxtəlif növ mərmi, 18 ədəd avtomat darağı, 2628 ədəd müxtəlif çaplı patron və digər silah-sursatlar aşkar edilərək aidiyyatı üzrə təhvil verilib.